Akşamı xeyir. Nicata gönderdiğin əlimatı bax, bir qadanın şoförünə verirəm. Özü Ağdamdadır. Bura gəlmirlər. Sabahlarım görüntülü cəhv vurub bizə deyəcəkdir. Bax, görüntülü çalayacağım sizi. Görəsən ki, əlimatı verdim. Hə, bax, əmiyə verdim. Əminin bir qadasında işləyir. Əmi aparı verəcək. Sabah özü mənlə görüntülü danışdıracaq pulu verib. Oldu qadanalım. Allah razı olsun. Teşekkür ederim. Bu gönderine ve bizi de teşekkür ederim. 50 mahtır. Yine tut ki göğsünden ha. Biraz yerden. Teşekkür ederim. 50 mahtır. Allah uzanınızı açık olsun. Allah kazancınız olsun. Allah değmesin. Bizi de yerden çıkartma. Allah sana değmesin. Hə, bura Bərdə rayonu. Yox, bura Beyləqanın Qəhrəmanlar kəndidir. Sizi verənə şükür, sizi verənə şükür. Amin, amin. Amin, amin. Hər vaxtınız xeyir. Əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Qarabağımızdan, düşmən taftağından azad olmuş bölgələrimizdən. Qeyd eləməyəcəm hansı bölgədir, əziz dostlar. Amma biz hal-hazırda düşmən taftağından azad olmuş rayonlarımızın birindəyik. Və bu gözəlliyi istədim ki, sizlərlə bölüşəm. Və adam həqiqətən çox təəssüf eləyir ki, gör 30 il bu gözəl yerlərdə kimlər yaşayıb? Layiq olmayanlar yaşayıbdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qəbirləri nurla dolsun. Ata-analarına Allah səbir versin. Hörmətli izləyicilər, həqiqətən vətənimizin hər bir qarışı gözəldir. Hər bir diyarımız biri-birindən gözəldir. Əl-axusda bax bu Qarabağımız, bu azad olunmuş torpaqlarımız. Nəzərinizə çatdırım ki, hörmətli izləyicilər, qısa müddət olmasına baxmayaraq, yəni 3 il, 3 ilə yaxın müddətdir torpaqlarımız azad olunub. Bu qısa müddət ərzində həqiqətən çox böyük inkişaf var. Çox yüksək sürətlə burada işlər görülür. Yəni, yollar salınıb, elektrik xətləri çəkilib, su xətləri çəkilib və digər ürək açan işlər görülübdür. Yəni, hörmətli izləyicilər, bizim hal-hazırda sağımız, solumuz minalanmış ərazilərdir. Amma böyük yerlər, yəni böyük ərazilər minadan tamamilə təmizlənib və yerində gözəl bağlar, bağçalar salınıbdır. Mən inşallah sizlərə çalışacağım o gözəllikləri, o bağ-bağçaları göstərəm. Hə, vətənimiz gözəldir. Bax bura, əziz dostlar, bax burada düşmən 2020-ci ilə qədər 2020-ci ilə qədər düşmən burada sözün əsr mənasında at oynadı. Amma qəhrəman iqid əskərlərimizin süzayəti nəticəsində şəhidlərimizin qanı bahasına bu torpaqlar öz əsr sahibinə qaytarılıbdır. Baxın gözəlliyə, əziz dostlar, həqiqətən göz oxşuyur, göz oxşuyur. Baxdıqsan, baxmaq istəyirsən. Baxdıqsan, baxmaq istəyirsən ki, bir gözəlliyə doymaq olmur. Yəqin, buraları tanıyanlar var. Bəlkə də rəy bölməsində də yazacaqlar. Amma biz demirik, bura haradır. Çünki istəmirik, deyək. Bir canı biləm ki, Kəlbəcərimiz, Laçınımız gözəldir. Hər bir tərəfimiz gözəldir. Bax, düşməndən qalan, əziz dostlar, sağ solumuz, gördüyünüz kimi, əgər
görə bilirsinizsə. Hamısı deməli istehkanlardır. Yəni düşmənin belə deyək mühafizə zolağı, düşmənin çəkdiyi sətlərdir. Təhlükə böyükdür, əziz dostlar. Bəzən dostlar, qardaşlar hamı ürəyindən keçir, hamı istəyir ki, gəlsin torpaqları görsün, amma həqiqətən deyirəm, vallahi deyirəm, hörmətli izləyicilər, təhlükə çoxdur, təhlükə böyükdür. Çünki düşmən hər tərəfi minalayıb və xəritə isə yoxdur. Yəni, xəritənin olmaması, xəritənin əldə olmaması, yəni təhlükənin çox böyük riskli olmasından xəbər verir. Bax, özünüz də görsünüz, yolun sağında təhlükəli ərazi kimi deyilir. Bax, hal-hazırda bizim başımızın üstündə düşmən postları görsənir. Bax, bura sağımız isə, görün, əziz dostlar, düşmən necə barbarcasına, vandalcasına kəndləri xaraba qoyub, viran qoyubdur. Bir daş, daş üstə qoymayıbdır, əziz dostlar. Bir daş, daş üstə qalmayıbdır. Bax, bu düşmənin nə qədər vandal olmasından xəbər verir. Yəni, biz gör kimlə müharibə aparmışıq. Gör biz kimlə bu torpağın üzərində yaşamışıq. Allah bir də xalqımıza müharibə qismət eləməsin, inşallah. Cavanlarımız bir də həyatdan nakam getməsinlər. Heç vaxtı analarımız göz yaşı içərisində qalmasınlar. Bax, düşmənin, əziz dostlar, bax, postudur. Yəni, bax, gördüyünüz, bu ərazi hal-hazırda, düşmən postu olubdur, hörmətli izləyicilər. Bax, təhlükə yenə var, yəni, giriş qadağandır, çünki hər tərəfi şərəfsizlər min alıbdır. Bax, buradan ağzı belə gedirsən, qeyd elədiyim kimi, bağlar, baxçalar biri-birindən gözəl. Bax, sağımız, əziz dostlar, böyük bir kənd olubdur, amma kənddən bir əsər, əlamət belə qalmayıbdır. Düşmən xaincəsinə kəndlərimizi xaraba qoyub, viran qoyubdular, yandırıbdılar. Tarixdən belə deyək, silməyə çalışırdılar, amma bunu bacarmadılar. Bunu həqiqətən bacarmadılar, çünki haqq ədalət heç bir zaman tarixdən silinmir. Çox gözəl havası var, hörmətli izləyicilər. Çox gözəl təbiəti var. Bayaq da qeyd etdim. Vətənimizin hər bir qarışı, hər bir yeri biri-birindən gözəldir. Və bu gözəlliyi gəlib görürük. Buradakı inkişafı, burada sürətlə, yüksək sürətlə işlər gedir. Yəni, yenidən quruculuq, inkişaf işləri gedir. Bu da hər birimizi sevindirir. Hər birimiz səbirsizliklə gözləyirik ki, inşallah hamımız gedib rahat torpaqlarımızda olaq. Maşından sonra çıxmışıq, çox sərin, çox soyuq hava var. Bax, belə bax, hamımızın xaraba qoyurlar, şərəfsizlər, alçaqlar.
Əlbət Kazımova rəhmət eləsin. Rəhmətlik görə bilmədi bu yerləri. Allah ruhu şad eləsin. Əziz dostlar, bax burada internet də çox yüksək səviyyədədir. Çox yüksək, çox, çox. İndi biz elə burada bura baxın dostlar, bura baxın. Buranın Stuskasıya baxın. Düz yol gedir dərənin dibinə. Buna baxın siz Allah. Diqqətlə baxın dostlar. Bura baxın, bura baxın. Yola baxın. Görürsünüz yolu. Gördünüz yolu. Gör harap girir yolu. Bak əziz dostlar, görürsünüz sağda. Böyük deməli şirkətlərdir burada. Bax bağçala bağlardır. Gilas bağları, şəftəli bağları. Bax buralar hamısı minadan təmizlənilib, minalardan təmizlənilib. Bax bu bağlar, bağçalar salınıbdır. Bax burada texnikalar işləyirlər. Hamısı gilas bağlardır, meyvə bağlardır. Bax buralar hamısı minalar, minalanmış ərazilər idi. Gör bax Bərdə, Yevlax, Gəranboy, Mingəçevir, Ağcabədi. Bax Kürdəmir görsənə burdan. Hörmətli izlə. Bax dağın zirvəsidir bura. Baba, bütün bölgələr, rayonlar görsənin, Ağcabədidən tutmuş, bax, bütün Aran rayonlar, hamısı, bax, buradan sərbəst görsənin. Bax, təsərrüfatçılar burada meyvə bağlarında çalışırlar, işləyirlər. Ya bir olan Allah. Min hektarlarla hamısı meyvə bağlardır. Hmm.
bağları. Bax, Semeşka bağları. Artıq Tərtər rayonuna, Tərtər şəhərinə daxil olduq. Sağa Tərtərin mərkəzinə, hörmətli izləyicilər. Mərkəzə doğru hərəkət edəcəyik. Qəhrəman rayonumuzdur. Tərtər sakinləri düşmənə sipər oldular, düşmənə qan qudurdular. Həqiqətən hər bir sakini bir qəhrəmandır Tərtərimizin. Bu elə bu çəkilişdə Tərtərlərə bir hədiyyə olsun. Qürbət evdə yaşayan Tərtərlərimiz salamlar olsun. Allahın salamı olsun sizlərə. Tərtərin avtobağcalıdır. Kim idi? Bura Tərtərin köhnə avtobağcal, köhnə avtobağcal deyilən ərazidir. Arkadaşlar, mekanınız güzeldir.
Qatar bazardır, əziz dostlar. Bura bazarın yanıdır. Kapdalı bankın yanı. Laçın Kəlbəcər dən məcburi köçkün düşmüş ailələr üçün salınıb. Sağ ol. Sən də çalış bu insanları maksimum qədər tərəzidə tez çatdır evə. Hə. Qoy uşağın ver o əti. Alacaq. Adı nədir uşağın? Nicat. Ay Nicat. Ürəyinə qurban olum. Sağ ol. Qəlbinin o yarasına qurban olum. Mən də atasını ürəyinə qurban olum. Allah mənim əzizim. Allah o əsgəri sağ salamat saxlasın dədə. Allah sizi yaxşı olsun. Bu görüm. Sağ ol. Bu görüm sana mən. Allahın nəvəzi sağ verişik. Sağ ol. Sağ ol. Bak 10 manatı. Sağ ol. Oturup haradasa bir çabak yersin. Sağ ol. Allah bana. Oldu kadın alır. Sağ ol. Allah bana. Öpürem bağrıma basarım. Sağ ol. Oldun işte oldun. Yaxşı ol, yaxşı ol, yaxşı ol. Gör Rabbim. Can, can. Sağ eləsin, gözünüzü bol eləsin. Allah həmişə sizə yar olsun. Amin. Allah əvəzin versin. Sağ ol.